Bugün avtobusun qəzaya düşməsi ilə bağlı baş verən hadisədə məlumatınız var. Bildiyiniz kimi orada 4-cü sinif şagirdləri və müəllimlər, hətta valideynlər də orada xəsarət alıblar. Bununla bağlı ilkin olaraq yaralılar klinikli tibbi mərkəzə gətirildi və biz orada çəkilişdə olarkən bir qız uşağının ayağı sınmışdı, onu valideynlər apardı. Bir qız uşağı artıq çox ciddi zədə almışdı, amma onu da evə buraxdılar. Valideynin xəsarət almışdı. Orada bir körpə, onun qardaşı da xəsarət almışdı. Eyni zamanda bir nəfər oğlan uşağının da qolu sınmışdı. Amma bir müəllimə kliniki tibbi mərkəzə saxlanıldı. Sadəcə olaraq əldə etdiyimiz məlumata görə turun rəhbəri bütün yaralıların, xəstələrin, xəsarət alanların Baku Medical Plaza'da müalicə almasını təmin etməyə söz verib və ona görə artıq kliniki tibbi mərkəzdən həmin yaralılar gətirildi Baku Medical Plaza'ya, mərkəzə bura gətirildi və qeyd eləmək istəyirəm ki, yalnız bir nəfər xəsarət alan müəllimə kliniki tibbi mərkəzdə qalıb. İndi hal-hazırda biz burada Baku Medical Plaza'nın qarşısındayıq, təcili yardımdayıq. Müxtəlif vaxtlarda, müxtəlif zamanlarda uşaqlar yaxınlaşır, onların içərisində körpə uşaqlar da var. Qeyd eləmək istəyirəm ki, məlumatımıza görə 4-cü sinif şagirdləri də əsas etibarına xəsarət alanlar və valideynlər istirahətə getdiyi müddətə öz digər övladlarını da aparıblar istirahətə. Sadəcə olaraq qəza zamanı o körpə uşaqlar da, az yaşlılar da onlarla bərabər xəsarət alıblar. Hal-hazırda içəridə təcili tibbi yardım həyata keçirilir və bu dəqiqələrdə də yenə xəstələr, yaralılar gəlməkdə davam edir.